Abşeron rayonunda yaşayış binasında güclü partlayış, xəsarət alanlar var. Dəhşətli partlayış hadisəsi Xırdalan şəhər 20-ci məhəllə Qalibiyyə küçəsi 1 saylı binanın 3-cü mərtəbəsində qeyd alınıb. Qeyd edim ki, partlayış o qədər güclü olub ki, hətta digər mərtəbələr də öz təsirini göstərib. Hadisə zamanı isə yaxınlıqda olan avtomobillər də ciddi zərər görüb və partlayış nəticəsində 4 nəfərin xəsarət aldığı bildirilir. Xırdalan şəhərində yerləşən 5 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində partlayış baş verməsi səbəbindən əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin, rayon polis idarəsinin əməkdaşları, təbibin tabeliyində olan Abşeron rayon mərkəzi xəstəxanasının təcili və təxirə salınmaz tibbi yardım briqadası cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilib. Binanın sakinləri təhlükəsiz əraziyə təxliyə olunublar. Hadisə nəticəsində 4 nəfər xəsarət alıbdı. Və 2 nəfər deməli yanıq xəsarəti, 1 nəfər tüstüdən boğulma və 1 nəfər travmatik xəsarət nəticəsində xəstəxanaya yerləşdirilib. Bina sakinləri və zərər görmüş avtomobil sahiblərinin sözlərinə görə partlayış o qədər güclü olub ki, hətta beton parçaları təqribən 200 metrə qədər sıçrayıb. Oturmuşduq elə parkda burada çay içirdi. Elə bina şüşələr o artıq 5-300 metr əfəndə kafenin qabağında. Elə şüşələr partladı. Allah təala evdə heç kim yox deyə göndərmişəm ora. Başqa yerə. Avtomobil zərər görüb, bu yaxdan gürbdə gözləyirik, hələ ki... Təxminən nə qədər zərər görüb? Belə deyim də, yəni kapotu, bura, bura, yəni var da 2000-3000 zərər var, bəlkə mən elə təxmini deyirəm, dalaq olana deyənmərəm. Biz birinci mərtəbədə qalırıq, ondan bir blok bu yana bizim də bir otağımız gedib. Pəncərələr gedib, qapı sınıb, şüşələr sınıb, hansı ki bir blok bu tərəfdə yaşayırıq biz. Yəni elə güclü oldu? Bəli, elə güclü, elə bildi ki, qırat partladı. Hadisə yerinə Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev də gəlib. İlkin olaraq ehtimal olunur ki, qaz sızmasından olub hadisə. Hadisədən 4 nəfər zərər çəkibdi, 2 nəfər ilkin olaraq, belə deyək də, ağır bədən yağından 5 nömrəli xəstəxanaya çatdırılıbdı. 2 nəfər isə yüngül bədən xəsarəti alıbdı. Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev deyib ki, ilkin olaraq ehtimal edilir, Xırdalanda yaşayış binasında partlayış zamanı xəsarət alanlardan ikisi elə mənzildə təmir işləri aparan ustalar olub. Hadisədən sonra binaya qazın verilişi tam dayandırılıb. Yaşayış binasının qazı dayandırılıb. İndi isə bir yerdə araşdırmalara başlanacaq. Yəni müvafiq orqanlar tərəfindən, o cümlədən Azərqaz da bura cəlb olunacaq. Və ondan sonra tam istimaiyyətə məlumat veriləcək. Qeyd edək ki, binaya və ərazidəki avtomobillərə dəyən zərər aidiyyatı qurumlar tərəfindən araşdırılır. Qurban Vidadoğlu, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.